Salam, hər vaxtınız xeyir olsun dəyərli tamaşaçılar. Hədəfdə müzakirə vaxtıdır. Ölkəmizdə insan kapitalının inkişafı və kadr ehtiyatı bazasının təkmilləşdirilməsi istiqamətində və stereotipləri qırmağı hədəfləyən bir müsabiqə ilk yüksəliş müsabiqəsinin bir ili tamam olur. Bu bir il ərzində gənclərə müsabiqənin reallaşması hansı imkanları yaradıb və hal-hazırda müsabiqə hansı mərhələdədir və pandemiya ümumiyyətlə prosesə təsir edibmi? Bu və digər sualların cavabını studiyamızın qonaqlarından almağa çalışacağıq. Qonaqlarımızı təqdim edirəm. Gənclər İdman Nazirinin müavini, Yüksəliş Müsabiqəsinin işçi qrupunun rəhbəri Fərhad Hacıyev və Milli Məclisin deputatı Parlamentin Gənclər İdman və Təhsil və Elm Komitələrinin üzvü Şahin Seyidzadə. Hər ikinizi salamlayıram. Xoş gəlmişsiniz. Və həqiqətən də Fərhad müəllim, Yüksəliş Müsabiqəsinin məhz cənab prezidentin sərəncamı ilə təsis olunması ilə bağlı sərəncam xüsusilə ölkə gənclərində bir ümid yaratdı. Düzdür, orada ancaq gənclər kateqoriya kontingent yalnız gənclərdən ibarət deyil, 51 yaşa qədərdir. Amma bu bir imkandır. Yəni Azərbaycan üçün belə deyək ki, Azərbaycan bir imkanlar ölkəsinə çevrilmə bir imkanı qazandırdı. Öncə söhbətimizə başlamamızdan əvvəl istərdim ki, bir neçə gün bundan əvvəl yeni təhsil nazirinin qəbul zamanı, video formatda qəbul zamanı Azərbaycan prezidentinin məhz ölkədə insan kapitalının inkişafı ilə bağlı dövlətin strategiyasının əsas prinsipi nədən ibarətdir? O hissəyə bir nəzər salaq, sonra söhbətimizə davam etdirək. Təhsil sahəsində bugünə qədər aparılan islahatlar daha da dərinləşməlidir. Təhsil ölkəmizin ümumi inkişafına uyğun şəkildə inkişaf etməlidir və ən müasir cavab verməlidir. Son illərdə bu sahədə çox böyük işlər görülüb. Təhsil sahəsi daim diqqət mərkəzindədir və bu da təbiidir. Çünki hər bir ölkənin bugünü və gələcəyi təhsillə bilavasitə bağlıdır. İnkişaf etmiş ölkələrin təcrübəsi onu göstərir ki, o ölkələr inkişaf edir ki, orada təhsilin səviyyəsi yüksəkdir. Və təhsilin səviyyəsi eyni zamanda elmi-texniki tərəqqini də böyük dərəcədə şərtləndirir. İnkişaf etmiş ölkələrin təcrübəsinə baxdıqda görürük ki, onları inkişaf etmiş ölkələr edən təbii resurslar yox, məhz bilik, savad, təhsil, elmin inkişafı edibdir. Ona görə artıq 17 ildir ki, mənim təşəbbüsümlə Azərbaycanda qara qızılı insan kapitalına çevirmə prinsipi əsasında islahatlar aparılır və bu illər ərzində tamamilə yeni bir gənc, müasir nəsil yetişir. Və gənclər bugün bütün sahələrdə özlərini göstərirlər. Onların fəallığı, onların bilikləri, müasir texnologiyalara marağı ölkəmizi gücləndirir. Bəli, elə yüksəlişin də əsas məqsədi məhz ölkəni gücləndirmək, kadr potensialını gücləndirməkdən ibarətdir. Hal-hazırda bir il ərzində gəlin bir hesabat xarakterli qısaca bir nəzər salaq. Layihənin reallaşması istiqamətində hansı addımlar atıldı və ümumiyyətlə hal-hazırda yüksəliş müsabiqəsi hansı mərhələdədir? Təşəkkür edirəm dəvətinizə görə. Doğrudur. Cənab prezident də çox doğru həqiqətən vurğuladı ki, əsas yeni nəslin yetişdirilməsində ümumiyyətlə ölkənin gücü onun təhsil almış insanlarından formalaşır. Bizim bu yüksəliş müsabiqəsi də cənab prezident tərəfindən təsis edilmişdir. Əsas məqsəd isə yeni nəsil kadrların araşdırıb, aşkar edib üzə çıxarılmasıdır. Yeni düşüncəli, yeni təfəkkürlü, müasir təhsil sistemini bitirmiş, ümumiyyətlə ölkəmizin yetirməsi olan, belə deyək, vətənpərvər, milli kadrları aşkar edərək cəmiyyətə, dövlətə təqdim etməkdən ibarətdir. Müsabiqə, bilirsiniz ki, cənab prezident tərəfindən ötən ilin iyul ayında imzalandı keçirilməsindən bağlı sərəncam. Biz dekabr ayında artıq ilk qəbula başladıq. Yəni, dekabr ayının 27-si Dünya Azərbaycanın Həmrəylik gününə həsr edilmiş bir dönəmdə. Biz bunu elan etdik və bir ay ərzində 11 mindən artıq müraciət oldu. 11 mindən artıq müraciət, hər bir müraciət araşdırıldı və
müsabiqənin şərtlərinə uyğun gələn, yəni yaş həddi, təhsil, iş bacarıqları və ümumiyyətlə iş stajı götürülərək, yəni bu əsas çox şərt qoyulmamışdı əslində, 3-4 şərt qoyulmuşdu. Onlardan ən başlıcası həm təhsilin, ali təhsilin olması da, həm də yaş qrupuna sahib olmasıdır. Deməli, amma üzr istəyirəm, tərəfməm, təşkilatçılar 5000 nəfər nəzərdə tutur səfətlərin ilkin mərhələdə. Biz düşünürük ki 5000 nəfər müraciət edər, amma 11000 yarımdan artıq müraciət oldu. Onlardan 9775 nəfər müsabiqəyə buraxıldı. Müsabiqədən deməli ilkin olaraq iki imtahan keçirildi, amma ondan öncə biz kimi axtarırıq? Hansı kompetensiyaya sahib olan insanları axtarırıq, onu müəyyən etdik. Bir özümüz üçün bir araşdırma apardıq cəmiyyətdə və bugün ölkəmizə hansı keyfiyyətlərə, hansı biliklərə, bacarıqlara malik olan insanları axtarırıq, onu müəyyən etdik və ondan sonra Dövlət İmtahan Mərkəzinin birgə bir sual bazası formalaşdı. Yəni, hansı formada biz onları yoxlayacaq və ölkəmizdə ilk dəfə olaraq onlayn imtahanlar təşkil edildi. Həm ümumi biliklər üzrə və təbii ki, qabiliyyət burada daha çox məntiqli düşüncəni biz yoxlamaq istəyirdik. Onlayn imtahanlar pandemiyanın tələbindən irəli gəlirdi, yoxsa elə əvvəldən onlayn nəzərdə tutulmuşdu imtahan? Bu əvvəlcədən belə nəzərdə tutulmuşdu. Bu belə bir ilk idi. 9700 nəfəri birdən imtahandan keçirmək ölkəmizdə bir ilk idi və çox xoş bir hal oldu ki, heç bir qüsursuz bu imtahanlar keçirildi və hətta biz bu imtahanı Dövlət İmtahan Mərkəzindən birgə keçirirdik. Onlar da özləri üçün də çox belə bir yenilik oldu ki, bu tam qüsursuz bir imtahan oldu. İmtahan, deməli, bu 9775 nəfərdən 976 nəfər bu imtahanları uğurla başa çatdırdı. İmtahan suallarına gəldikdə biz Azərbaycan tarixini, coğrafiyasını, mədəniyyətini, hüquq sistemini, iqtisadiyyatı ilə bağlı suallar verirdi. Amma təbii ki, hər bir sualın arxasında bir məntiq dayanırdı. Yəni, bu ümumi bilik deyəndə hər hansı bir hadisənin hansı tarixdə həyata keçirməsi ilə bağlı deyil idi. Biz elə suallar da vardı, amma o suallar daha çox məntiqi əsaslanırdı ki, bu suallara cavab verərkən, bizim axtardığımız insan hansı kompetensiyalara cavab verir. Növbəti mərhələdə bu qabiliyyət imtahanları idi. Məsəl üçün, biz orada mətnlər verirdi və o mətnlərlə bağlı sonradan suallar ortaya çıxırdı və o mətnlər məntiqi suallar çıxırdı ki, biz o mətnini oxuyub, insanlar hər hansı bir idarəçi mətnini oxuyub, oradan hansı anlayışları çıxara bilir özü üçün, hansı qərarlar verə bilir özü üçün, onunla bağlı suallar vardı. Rəqəmsal məntiqi yoxluyurduq, yəni rəqəmlərlə işləmək bacarığı, çünki müasir idarəçi əgər rəqəmlərlə işləyə bilmirsə, o bugünkü dövrün çağırışlarına cavab verə bilməz. 9476 nəfər seçildi, ondan sonra onlarla onlayn intervyular oldu. Onlayn intervyu deyərkən biz onlara 5 sual göndərdik hər birinə və 5 sualdan 3-ünə cavab vermək imkanı təqdim olundu. Onlardan 976 nəfərdən 940 nəfər tam keyfiyyətli videonu bizə təqdim etdi. Mən sizə deyim ki, biz 940 nəfərin videosunu hər birinə fərdi olaraq, deməli, biz qrupa yaratdıq. Burada həm Dövlət İmtahan Mərkəzinin, həm ölkədə aparıcı psixologlar, ekspertlər HR üzrə, yəni insan resursları üzrə güclü ekspertləri dəvət etdik və hər biri videoları bir-bir izlənildi. Çox maraqlı bir hal oldu ki, deməli, yekunda onlar hamısı bir araya gələrək yenidən bu videolara baxmaq imkanı əldə elədilər və hər birinin rəyi demək olar ki, üst-üstə düşdü bizim iştirakçılarla bağlı, amma bu mərhələ müsabiqədən kənarlaşdırmaq əsası vermir. Bu mərhələ ümumiyyətlə bizi insanı tanımaq üçün bizə belə bir imkan yaratdı. İndiki mərhələdə təəssüf ki, bu pandemiya ilə bağlı növbəti mərhələni keçə bilmirik, çünki növbəti mərhələlər daha çox kütləvilik tələb edir. Biz şərtlərə əsasən o 940 nəfər dəvət olunmalıdır. Onlar göstərdikləri, ilkin mərhələrdə göstərdikləri nəticələri təsdiq etməlidirlər. Çünki bizə, məsəl üçün, müraciət edirdilər keçməyənlər. Onlar deyirdilər ki, bəs
salın, kimse kimse köməkdən istifadə edir, belki kimse internetten istifadə edir. Çünkü şeffaflık prinsipi. Bəli, imtihanlar online idi ve biz bu şeffaflığı tam təmin eləmək için biz onlara öz nəticələrinin 75%-ni sübut eləmək tələbini onların karşısına koyuruq ve təəssüf ki, bu kütləvilik təmin eləmək olmur. Və bununla yanaşı, eyni zamanda növbəti mərhələyə keçmək üçün biz onların qarşısında digər imtihan keçirəcək. Burada onlar düşüncə sürətindən yoxlanacaqlar. Yəni, hansı qərarı, hansı zaman keçiyində düzgün verə bilirlər yoxsa yox. İdarəçi rəhbərlər üçün dünya praktikasında belə şeylər çoxdur. İdarəçi rəhbərlər bu və ya digər situasiyada hansı qərar verəcək, onunla bağlı maraqlı sual bazası formalaşdırılmışdır. Bu da, yenə də deyirəm, dünya təcrübəsindən götürülmüş, ən qabaqçıl təcrübələrdən götürülmüş bir hadisədir. Mən elə, məsəl üçün deyim ki, biz kompetensiyaları müəyyən edəndə ABŞ-ın Harvard Universitetinin də bu sahədə böyük araşdırması vardı. Ondan da faydalanmışdıq. Yəni, həm ölkəmizə uyğun, həm eyni zamanda dünya praktikası. Rusiyadan çox böyük araşdırmalar var bununla bağlı. Biz onu da yəni ən təkmil nümunələrə müraciət olunur. Bəli, müraciət edir. Çünki həm regional uyğunluq, həm ölkəmizin uyğunluğu, həm də qərb təcrübəsi bu sahədə bizə çox böyük kömək elədi. Ondan sonraki mərhələ də yarın final mərhələsidir ki, biz burada yenə də ən qabaqçıl təcrübələrdən istifadə edəcəyik. Deməli, bu komandalara bölünəcək iştirakçılar, biz yarın finalda 300 nəfər nəzərdə tutmuşuq, komandalara bölünəcək iştirakçılar və onlara bu və ya digər hansısa qurumun, sahənin problemi və yaxud qarşıda duran məsələnin həllini təklif edəcəyik. Və onlar, yəni business case deyirlər onlar, o case-lər və business case-lər ətrafında müzakirələr aparacaqlar və onların qiymətləndirilməsi yenə də bayaq qeyd etdiyim kimi ekspertlər, insan resursları üzrə mütəxəssislər tərəfindən həyata keçiriləcəkdir ki, bu da bir yenilikdir ölkəmiz üçün. Çünki bilirik ki, bizdə dövlət qulluğuna qəbul ümumiyyətlə imtihan tam şəffaf olaraq dövlət imtihan mərkəzi tərəfindən keçilir. Amma onlarınki sırf sual və cavab və eyni zamanda ondan sonra həyata keçirilən intervyudur. Bizimki isə konkret olaraq məşğələlər, müzakirələr, praktikadır. Ona insanın özünün aparılması. Bizdə orada yarım finalda və finalda qiymətləndirmə cədvəlində liderlik keyfiyyətləri, komandada işləmək bacarığı, dərhal qərar qəbul etmək bacarığı, insanlarla rəftarı, sonra rəqəmlərini dərhal oxuması. Yəni, potensial lider. Bəli, potensial idarəçi. Bizim üçün idarəçi vacib. Bilirsiniz, ola bilər ki, bugünkü idarəçilər, ola bilsin ki, bəlkə də lider keyfiyyəti malik deyil. Amma konkret nə etdiyini, hara getdiyini bilməlidir. Ona uyğun onun bilikləri olmalıdır. Və təbii ki, düz liderlik təbii ki, olmalıdır, idarəçilikdə olmalıdır. Amma yenə də əsas şərt idarəçilikdir. Bəli, biz layihənin detalları ilə bağlı sizlə mütləq davam edəcəyik. Şahin, istərdim ki, siz də layihənin xüsusilə gənc nəsil üçün strateji əhəmiyyətini burada izah və şərhinizi, fikirlərinizi bildirəsiniz. Çünki elə Fərhad mənim də vurğuladı, bu ən inkişaf etmiş ölkələrin ən təkmil təcrübələrinin tətbiqidir və bu Azərbaycanda ilkdir. Necə dəyərləndirmək olar? İlk növbədə dəvətinizə görə təşəkkür edirəm. Əslində, Cənab Prezident qeyd etdiyiniz kimi, neft kapitalının insan kapitalı çevrilməsinə söhbət gedir. İnsan kapitalının çevrilməsi o deməkdir ki, hər hansısa bir əgər potensial varsa, ona imkan yaratmaqla investisiya onun potensialı peşəkar sərişlərə dönür. Yüksəliş müsabiqəsi məhz bu potensiallı insanların üzə çıxartması, onların investisiya etməklə onların gələcək karyeralarının inkişafına bir təkən verir. Sözsüz bu birbaşa gənclərlə, məqsəd birbaşa gənc olmasa da, amma kifayət qədər biz yaşla bağlı təhlillər aparsaq, imtihanda 87% iştirakçılar 20-40 yaş arasında idi və artıq finalda mərhələsində 91% məhz 20-40 yaş arasındadır. Yəni ki, məhz potensiallı hələlik bəlkə də
tam olarak özünü nümayiş ettirme imkanı olmayan bir yani ki bir imkanlı bir müsabakadır. Bilirsiniz dövlətlər müxtəlif istiqamətlərdə islahatlar aparılır. İslahatlar daimi yenilik təlimir. İslahatın arxasında kadr islahatı durur. Sözsüz yeni səhişlər, yeni yanaşmalar, yeni baxışlar və bu baxışlar sadəcə iş yerindən asılı olmayaraq, ixtisasından asılı olmayaraq, hər bir şəxs üçün, Azərbaycan bütün ərazisində hər bir şəxs üçün bu belə bir imkan idi. Yüksəliş müsabakasının məhz bu imkanları yaratmaq və imkan çərçivəsində bu meydanda hər bir gənci özünü nümayiş etdirmək bir imkanıdır, bir şansıdır və artıq nəticələr göstərdi ki, yüksəliş müsabiqəsi düzgün bir yoldadır, amma sözsüz bizim üçün əsas nəticələrdir və finalda məhz 20 nəfərin seçilmək nəticəsində onların sonra inkişafı da çox vacib. Burada birbaşa bu cənab prezidentin apardığı siyasəti tam olaraq dəstəkləyir və bir neçə istiqamətdə bizə kadr islahatlığın və insan kapitalının inkişafına baş vermişdir. Harca təhsil dövlət proqramı, sonra artıq yerli səviyyədə ali təhsil məhsillərin harca universitetlərinin nümayəndəliyi kimi ikili diplomunun inkişafı, yerli potensial kadrların inkişafı, yəni müxtəlif istiqamətlərdə məhz yerli kadrların səriştə əsasında cəmiyyətə və dövlətə faydalı gətirməsi. Burada əsas məqsədlərdən biri də hiss olunur ki, beyin axınının qarşısını almaqdır ki, bu da hal-hazırda istər inkişaf etmiş, istər inkişaf etməkdə olan ölkələr üçün böyük, əslində ciddi məsələdir. Sözsüz, yəni fərd olaraq götürsək, hər bir fərd düşünür ki, mən öz potensialımı necə realizə edim, mən öz aldığım təhsili, ixtisasdan asılı olan təhsilimi necə realizə edim. Yəni bu da bir şəffaf, kifayət qədər şəffaf, çevik və ərazinin, Azərbaycan hər bir ərazisində tamamilə əlçatan olan bir imkandır və tamamilə düzgün qeydir. Yəni bu beyin axınını, hər kəs bu bir müsabiqədir, bir rəqəbətdir və bu rəqəbətdə də ən savadlısı, ən çevikli, ən məntiqlisi təbii ki, növbətə mərhələyə keçir və həmkarımız Fərhad müəllim tamamilə düzgün qeyd elədi. Müsabiqənin özünün əsas o ölçə meyarlardan biri nə bilirəm, yox, necə düşünürəm. Məhz o yeni səriştə forması, ona görə ki, necə düşünürəm sualını cavab tapdıqda, nə bilirəm sualını toplamaq, nə bilirəm daha çox həcmlə, kamiyyətlə ölçülür, necə düşünürəm daha çox keyfiyyət əmsalından ölçülür. Məhz sözsüz bu birbaşa kənc cavan kadr üçün potensial və gələcəkdə sözsüz növbəti mərhələdə bir tərəfdən onlar qalib olduğu zaman mentorlar, yəni ki, daha səriştəli, daha təcrübəli mütəxəssislik tərəfindən onların inkişafı, digər tərəfdən ona qoyulmuş və ayrılmış qrantların özlərinin onların inkişafına yönəlir. Yəni, gənc potensialı nümayiş etdirir, müsabiqədə finala çatır, müvafiq olaraq öz biliyini yoxlayır və o bilik artıq peşəkar səriştə dönək cəmiyyətə və dövlətə fayda gətirir. Bəli. Ümumiyyətlə, Fərhad müəllim, bilirsiniz, belə bu cür müsabiqələr keçiriləndə və biz kontingentə baxanda bəzən elə situasiya yaranır ki, zəiflərin içindən nisbətən yaxşısını seçmək məcburiyyətində qalırıq. İndi hal-hazırda yüksəliş müsabiqəsinin iştirakçılarının səviyyəsi hansı səviyyədir? Yaxşıların içindən ən yaxşıları seçməkdə çətinlik çəkiləcək, yoxsa necədir və mənzərə? Mən sizə bir maraqlı statistikan deyim. Əgər biz 9775 nəfərin statistikasına baxsaq, deməli, orada biz görərik ki, 500 baldan yuxarı, yəni bizim müsabiqəyə bilirsiniz ki, 51 yaşa qədər qəbul var idi. Bu, Azərbaycanda test sistemi başlayanların, yəni test sistemiyle universitetə qəbul olanların ilk kateqoriyası bu 45 yaşı var. Yəni müsabiqənin iştirakçılarının demək olar ki, 95%-i test sistemindən qəbul olunanlardır universitetə. Biz ilkin olaraq analiz aparanda 9775 nəfərdən təxminən 20%-i 500 baldan yuxarı, 23%-i 500 baldan yuxarı yığanlar idi. Amma nəticədə, yəni bugün bizim 940 nəfər adam var, onun 60%-i həmən o 500 baldan yuxarı yığanlardır. Yəni ki, həqiqətən də müsabiqə onu göstərir ki, savadlı insanlar... Yəni seçim meyarı burada düzgün meyarı. Bəli. O növbəti mərhələ onlar keçiblər. Qaliblər üçün hansı imkanlar yaranacaq?
Qaliblər üçün deməli biz 20 nəfər qalib olacaqdır. 10 min nəfər yaxın rəqəmdən 20 nəfərin seçilməyi təsəvvür etsinə qədər böyük seçim, çox güclü seçim meyarları var. Bu 20 nəfər hər biri əvvəla onların adları yaradılacaq kadrların ehtiyatı bankına salınacaqdır. Bu da ölkəmizdə bir ilkdir. Növbəti mərhələ onlar hər biri 20 min manat mükafat alacaqlar ki, bu da özünə investisiya baxımından, özün inkişaf baxımından çox mühüm məsələdir. O, bizim də əsas şərtimiz bu 20 min manatı verdikdə, əsas şərtimiz ondan ibarətdir ki, onun 10 min manatı sırf təhsil və yaxud şəxsi inkişafa yönəlməlidir. 10 min manatda o şəxsin özünə aid olan məbləğdir. O, öz istədiyi kimi o maliyyə vəsaitini xərcləyə bilər. Bəli, bu müsabiqənin belə deyək, tövhəsidir insana. Mən istərdim qaydam statistikaya. Deməli, maraqlı bir rəqəm deyim sizə. Bizdə müsabiqənin deməli 100 nəfər iştirakçı, 940 nəfərdən 100 nəfər iştirakçı xaricdə magistr təhsil almışdır. Ümumiyyətlə 740 nəfər, 940-dan 740 nəfər magistr təhsili var. Onlardan 100 nəfəri magistr təhsilini xaricdə almışdır. 43 nəfər isə bakalavr təhsilini xaricdə almışdır. Yəni, nəticə onu göstərir ki, bugünkü rəqəmlər onu göstərir ki, həqiqətən imtihan mərhələləri çox ciddi seçim əsasında həyata keçirilmişdir ki, ən güclülər növbəti mərhələyə keçəcək. Qadınlar və kişilər arasında fərq hansı? Nisbət kimin xeyri nədir? Çox təəssüf ki, biz xanımlarımızın gözlənilən iştirakını görmədik, amma ümid edirik ki, növbəti müsabiqələrdə xanımlar daha aktiv olacaqlar. Çünki təxminən 17%-ə yaxın xanımlardır. Bu, biraz aşağı rəqəmdir. Yəni, biz istərdik ki, daha çox olsun. Bu, müraciət edənlərin içərisindədir, yoxsa? Bəli, müraciət edənlərin, həm də nəticədə göstərilənlərin aşağı-yuxarı, yəni təxminən rəqəmlər eynidir. Bu, bizə biraz təəssüf doğurur. Çünki biz çox istərdik ki, xanım. Amma ilkin olaraq biz elan verəndə xanımların sayı ümumiyyətlə az idi. Sonradan ki, biz müraciətlər çoxaldıq və video müraciətlər oldu və xanımlara olaraq xüsusi aksent verildi. Ondan sonra biraz bu rəqəm böyüdü. Amma yenə də təbii ki, bizi qane etməyir. Düşünürük ki, xanımlar daha aktiv iştirak eləməlidir bu prosesdə. Bəli, qiymətlərinin prosesini həyata keçirən ekspert qrupları milli kadrlardır, yoxsa əcnəbi kadrlardır var? Müsabiqənin işlək qrupu tamamilə yerli mütəxəssislərdir. Sadəcə olaraq bəzi təcrübələri biz xaricdən götürdüyümüz üçün onların təlimçiləri bizim mütəxəssislərə təlimlər həyata keçirirlər. Sözün düzü, bugün növbəti mərhələnin keçirilməsində də əsas problemlərdən biri də odur ki, bizim xaricdən təlimçilər gəlməlidir və yerli mütəxəssislərə təlimlər həyata keçirilməlidir. Pandemiya ilə bağlı sərhədlərin bağlanması. Sərhədlər bağlıdır, həm də kütləvi formada bunu eləmək olmur. Onlayn biz düşünürkəm, onlayn edək bunu, amma təəssüf ki, bunu da edəmək olunur. Çünki həmən bu ekspertlər özləri bir simulativ formada bu imtihanlardan keçməlidirlər ki, bunun düzgün dəyərləndirilməsi həyata keçirilsin. Hər bir ekspertə xüsusi cədvəl verilməlidir. Yəni, biz hazırlamışıq qiymətləndirmə cədvəli və hər kəsə onlar o qiymətləri, yəni müzakirələr zamanı, hər hansı bir tapşırıqlar zamanı, onlar o tapşırıqların icrasını fərdi olaraq hər bir iştirakçıya dair qiymətləndirmə həyata keçirilməlidir. Bunu da, belə deyək, bunun təlimi olmalıdır, amma təəssüf ki, hələ keçə bilmir. Şahin Məlim, ümumiyyətlə, artıq bu təsdiqlənmiş bir prinsipdir ki, doğrudan da 21-ci əsrdə 20-ci əsrin metodları işləməyəcək. Məsələyə bu prizmadan yanaşsaq, sırf yüksəliş müsabiqəsi daxil olmaqla, ümumiyyətlə, Azərbaycanda kadr potensialı, ümumiyyətlə, kadrların gələcək, belə deyək ki, perspektivini necə qiymətləndirmək olar? Sözsüz zaman dəyişiliyi, texnologiya dəyişiliyi və bu evolüsiyanın dəyişilməsinin sürəti bəlkə də daimi də kadrın dəyişilməsinin sürətini üst-üstə düşməyir. Və ona görə dövlət müxtəlif mexanizmlər yaratmaqla gənci də, gənc mütəxəssisinin də daha rəqəbətli olmağına təkən verir. Bu çox vacibdir. Ona görə ki, müsabiqə özü bir rəqəbətdir və hər hansı bir namizəd qalib olmadığı zaman öz-özünə sual verir ki, bəs mən niyə burada
qalib olmadım, bəs məndə nə zəif idi və s. Sözsüz, hər bir canlı prezidentin hər bir çıxışında, hər bir islahatında daimi təkrar olunur ki, yeni texnologiyalar, beynəlxalq təcrübələr, beynəlxalq mütəxəssislər və zaman gəlib çıxır ki, artıq bizim yerli mütəxəssislərimiz də artıq müxtəlif vəzifələrdə, müxtəlif yanaşmalarını tədbiq etməklə nəticədə əldə edirik. Çünki əmək bazarında da artıq tələblər dəyişib. Tamamilə düzgün. Tamam, bilirsiniz, yəni bu müsabiqə əslində bu müsabiqə bir karyera imkanıdır. Karyera və biz hər gün gün aşırı müxtəlif seçicilərlə təmaslayırıq və seçilən bir qismi işlə bağlı müraciət etdiyik zaman onlar daha çox prosesi CV-ni verdim, CV-ni baxdılar, bəyənmədilər və s. Bilirsiniz, bax belə müsabiqələr sadəcə quru bir CV əsasında qiymətləndirmə, sadəcə mənim təcrübəm, mən harada işləmişəm deyirlər. Tamamilə 100% sən necə düşünürsən, necə özünü nümayiş etdirirsən və müsabiqən özünün müasir texnologiya tədbiq etməklə, yəni istifadə olunmaq qiymətləndirmə alətləri, beynəlxalq təcrübə, bu da tam olaraq sintez olunub. Sözsüz bu ilk təcrübədir və ilk təcrübədir özü müxtəlif məqamları təhlil etməyə əsaslar yaradacaq. Bu, gələcəkdə müsabiqə genişlədiyin zaman. Amma artıq hər hansı bir gənc, hər hansı bir məsəl üçün ucqar kənddə əyləşərək və düşünür ki, o potensiallıdır, bunun üçün artıq Bakıya gəlmək lazım deyil. Tamamı yerində yüksəliş müsabiqə müraciət etdikdə onlayn formatında bu imtihamı verir, nəticə əldə edir və nəticə əldə edəndən sonra onun karyerası, bəlkə onun yeni, tamamilə yeni bir imkanı açılır və bəlkə də biz məhz bu müsabiqə nəticəsində potensial ulduz artıq paylanmağa başlanır və ulduz üzə çıxır. Yəni, bu yeni müxtəlif yanaşmaların, biz bugün ümumiyyətlə kadrların yetişdirilməsində sadəcə bilik kifayət deyil. Sadəcə dərs keçmək, ali təhsil müəssisəsini bitirmək, bu hamısı minimal tələblərdir, amma vacib, amma kifayət olan tələblərdir. Bugün müxtəlif beynəlxalq da təşkilatlar da artıq bu haqda söylüyor ki, fərdi səriştələr də çox vacibdir. Yəni, ixtisası bilmək kifayədir. Məhz bax, belə bir səriştələrin əsasını, yəni bu səriştəyə əsaslanmış bir müsabiqədir. Bu, biliyə əsaslanmış müsabiqə deyil. Həm də, bəli, burada bir vəhdət də var. Həm bilik, bəli, həm səriştə. Bəli, sözsüz. Bəli, bax, indi bizdə ümumiyyətlə kadr təyinatlarına baxdıqda da hiss olunur ki, cəmiyyətin də belə deyək ki, yeni yanaşma sərgiləyəcək kadrlara ehtiyacı var. Çünki statistik biliklər və yaxud da ki, klasik yanaşmalar artıq cəmiyyət tərəfindən də qəbul olunmur. Elə Şahin müəllimin burada olmasını mən istifadə edib bir məsələni xatırlatmaq istəyirəm. Şahin müəllim, elə sizin özünüzün, məsəl üçün, pandemiya dövründə sərt karantinlə bağlı bilirik ki, cəmiyyətin müxtəlif təbəqələrində müəyyən etirazlar var idi. Və mütəxəssislər bunu bu və ya digər şəkildə əsaslandırmağa çalışırdılar. Tibb mütəxəssisləri tibbi nöqtəyi nəzərdən və yaxud da ki, dövlət hökumət nümayəndələri bir başqa nöqtəyi nəzərdən. Amma Şahin müəllim, sizin bir maraqlı izahınız var idi. Bunu sırf riyazi hesablamayla, faktlarla əsaslandırmışdınız və orada bir formul yaranmışdı, düstur yaranmışdı. Nəyə görə sərt karantin bizə lazımdır? Mən həqiqətən bir tamaşaçı kimi və bu sərt karantin həqiqətən bizə lazım idi mi? Bax, bu sualı özümə verən bir vətəndaş kimi də deyim ki, çox effektiv bir hesablamaydı doğrudan da. Bilmirəm, Fərhad müəllim onu izləyə bilmişdi yoxsa yox. Bəli, həqiqətən də o müəyyən insanlarda da bir artıq o suallara son qoydu ki, hə, doğrudan da rəqəmlərdə doğrudan da hesablanıb və bir irəliləyiş varsa, bu effektiv bir nəticə verir. Yəni, indi bu nümunədən onu, Şahin müəllim ona görə nümunə gətirdim ki, yəni doğrudan da cəmiyyətdə yanaşmalar dəyişməlidir. Kadrlarda, yəni statistik biliklər kifayət etmir. Qarşıda, bəli, hansı mərhələ durur? İndi biz yüksəliş müsabiqəsinin qarşıdakı planları nədən ibarətdir? Bizim təşəkkür edirəm suala görə. Bir məsələni mən vurğulayım, elə Şahin müəllim onu dedi. Bu, bilirsiniz, bizim müsabiqəyə müraciət edənlərin çox maraqlıdır ki, maraqlı statistikası var. Təxminən düzdür, 60% Bakı və Abşeron yarımadasının nəzərdə tutan Bakı, Sumqayıt və digər. Amma digər hissəsi 40% Respublikanın bütün şəhərlərini əhatə edir. Yəni, çox regionlardan çox böyük maraq var. Regionlarda biz görürük ki, kifayət qədər potensiallı gənclərimiz var. Biz hətta onu video müsahibələrdə də görürdük ki, bu insan potensiallı var. İndi o potensiallı biz aşkar edib cəmiyyətimizə, dövlətimizə təqdim eləməliyik. Yəni, bizim də müsabiqədə əsas, belə deyək, bizim qarşımıza qoyan tələb odur ki, bu insanları biz aşkar edək və dövlətimizi,
dövlətimiz üçün yaxşı, yaxşı mənada istifadə edir bunlar. Bu biraz sosial lift mahiyyətini daşıyır da. Yəni bunun dünyada məncə bunun kimi belə düzdür, belə nümunələr var, amma Azərbaycan burada bilirsiniz biz 10 milyon əhalimiz var. Bu kifayət qədər də böyük potensialı olan ölkədir və burada güclü bugün üçün çox müasir çağırışlara cavab verən insanlara ehtiyac var. Ona görə siz də vurğuladınız, cənab prezident yeni kadrlar təyinat baxımından məsəl üçün müasir kadrlar Azərbaycan dövlətinin yetirmələridir. Yəni Azərbaycanda yetişmiş bu bu bizim təhsilə bizim müstəqil ölkənin təhsilini almış, müstəqil ölkənin məsəl üçün bizim təhsil yeni təhsil nazirimiz gənclər siyasətinin vaxtilə aktiv iştirakçısı olmuşdur. Yəni kifayət qədər bu sahədə tanınmış və təcrübəsi olan insandır. Bizim qaldı ki, mən nəyə görə bunu vurğuladım? Şahin mənim dedi ki, yeni ulduzlar parlayacaq. Həqiqətən yeni ulduzlar parlayacaq. Müsabiqənin nəticəsində biz görəcəyik. Biz artıq onları görürük. Amma təəssüf ki, indi bu müsabiqə başa çatmayıb, ona görə onları aşkar edə bilmirik. Amma buna baxmayaraq bizə kifayət qədər müraciətlər var. Həm dövlət qurumlarından, həm də özəl sektordan ki, biz o adamları artıq istəyirik. Yəni, ev yox, qoy onlar yarım müsabiqə keçiblər, amma bizim o insanlara ehtiyacımız var. Bizdə növbəti mərhələ, mən qeyd etdiyim kimi, bu yoxlama mərhələsidir. Ondan sonra yarım final və final mərhələləridir ki, biz onları kütləvilik tələb etdiyindən keçirə bilmirik pandemiyaya görə, bu karantin şərtlərinə görə. Amma inanıram ki, əgər bu karantin şərtləri yumşaldasa və hər hansı bir formada kütləvi tədbirlərə icazə verilsə, təxminən biz düşünürük bir ay, bir ay yarıma müsabiqəni bitirməliyik. Çünki bizim artıq müsabiqənin başlayanda hara gedirik, yəni bizim planımız var idi. O plana uyğun olaraq biz may ayın sonu, iyun ayın əvvəli müsabiqəni bitirib cəmiyyətə bu qaliblərimizi təqdim etməliydik. Bizim demək olar ki, hər mərhələ üçün hazır planımız var. Yol xəritəsi. Yol xəritəmiz var. Təəssüf ki, indi bu mümkün deyil. Amma mən qayıtmaq istərdim bizim yarım final və final mərhələsinə. Bu doğrudan o qədər maraqlıdır. Mənim özüm üçün şəxsən də çox maraqlıdır. Mən bir neçə nümunə ilə canlı olaraq da tanış oldum. Bizim mən düşünürəm ki, bu həm ilk olmaqla yanaşı geniş bir vüsat alacaq bu müsabiqə. Ola bilsin ki, regionlarda artıq region səviyyəli formatda da keçirilsin bu müsabiqə. Çünki bu müsabiqə ümumiyyətlə təhsil sisteminə də çox böyük təsiri olacaq. Dövlət qulluğu sisteminə də, seçiminə də çox böyük təsiri olacaq. Biz bu yanaşma müasir dövrün bir çağırışıdır, müasir dövrün tələbidir. Sadəcə Şahin müəllim də sizin də qeyd etdiyiniz gibi statistik biliklərlə kifayətlənmək mümkün deyil. Artıq idarəçilər tamam geniş, mütləq deyil ki, hər hansı bir sahəni konkret biləsən və həkim idarəsinin ya hər hansı bir xəstəxananın direktoru mütləq deyil ki, o da həkim olsun və yaxud səhiyyə sahəsində dərin biliklərə malik olsun. O güclü menecer olmalıdır, idarəçi olmalıdır ki, o rəhbərlik etdiyi idarənin hara getdiyini, hansı tələblər qarşısında qoyduğunu dəqiq bilməlidir. Hansı insanları seçməlidir, hansı insanların işləməlidir. Bu, bilirsiniz, hər tərəfli bir... Yəni, günlə strategiyanı özü formalaşdırmalıdır. Tamamilə doğrudur və onun insanlarla işləmək bacarığı olmalıdır, komandada işləmək bacarığı olmalıdır. İndi bu biraz, yenə deyirəm, bu təcrübə dünyada indi çox geniş müsət alıb, xüsusən aparıcı dövlətlərdir. Məsəl üçün, indi biz bu müsabiqəni araşdıranda bir maraqlı faktı qeyd edəyim. Deməli, Amerika Birləşmiş Ştatlarının Ağ Evinin özünün xüsusi belə bir proqramı var. Deməli, Ağ Ev məzunları deyirlər onlar, adlanır bu proqram. Onlar da bu müsabiqə formatında insanları seçirlər və sonra o insanları müxtəlif dövlət qurumlarında yerləşdirirlər ki, bu insanlar inkişaf eləsinlər. Yəni, deyim ki, bu müsabiqə Rusiyada belə çox maraqlı təcrübə var. Onlar da artıq bu formatlı müsabiqələr keçirlər və müsabiqənin
qalibləri harası gubernator, nazir vesaire vəzifələrə yerləşdirirlər. Yəni bu belə deyək, müasir dövrdə məncə ən doğru yolumuzdur ki, biz cənab prezident bundan bağlı xüsusi sərəncam imzalamışdır. Əlavəniz varsa Şahin müəllim, buyurun. Və bir də son olaraq mən xahiş edəcəm hər ikinizdən məhz istər yüksəlik müsabiqəsində iştirak edən iştirakçılara, elə ümumiyyətlə də yəni hər hansı bir perspektivi olan şəxslərə də bir öz tövsiyələrinizi səsləndirəsiniz, zəhmət olmasa. Tamam, yani artık Fərhad mənim qeyd elədi ki, finalda, yani finalda artık onlar kiçik qrupda işləyəcəklər, müxtəlif keyslər üzərində. Bilirsiniz, yeni nəsil yetişib və yeni nəsil artık nə düşünüyorum, yox, niyə düşünüyorum sualına cavab axtarır. Sadece belə düşün, belə elə, məhz o mənim pandemiyla bağlı qeyzə təhlillərim də sübut, yəni ondaydı ki, hər bir seçici müraciət edəndə artıq biz niyə belə düşünürüz? O niyə düşün sualını cavab tapan şəxs digər adama da, digər şəxsə də ətrafa da lider manager olaraq əsaslandıra biləcək bunu. Ona görə bizim də belə sizin son sualınıza cavablandıra tövsiyəmiz gəncə, gəncmə, yeni nəslimizə ondadır ki, Azərbaycan adım-adım olaraq imkanlar ölkəsinə dönür. Və bu imkanlar müxtəlif istiqamətlərdədir. Bəli, problemlər var, bəli, proses gedir, amma biz müsbət trenddəyik və cənab prezident başda olmaqla bütün çox bir istiqamətlərdə məsələlərdə kifayət qədər nəzarətə götürülüb. Gənclər savadlı olsun, gənclər bilikli olsun, gənclər səriştəli olsun, gənclər müxtəlif belə müsabiqələrin vasitəsilə özlərini təsdiq etsinlər və heç bir zaman da düşünməsinlər ki, ümidi temel lazım. Yəni, müxtəlif, burada qalib olmasalar da müxtəlif digər bir imkanlardan istifadə etməlidirlər. Ona görə ki, ölkəmiz kiçikdir, gəncdir, amma kifayət qədər perspektivlidir. Bəli, Fərhad müəllim, buyurun, zəhmət olmasın. Təşəkkür edirəm, maraqlı sualdır. Deməli, mən çox istərdim ki, biliklərlə yanaşı, gənclər ümumiyyətlə, indi bilirsiniz, bilik almaq üçün təkcə universitetdə oxumaq yetərli deyil, məktəbdə oxumaq yetərli deyil. Bizi həyat eyni zamanda özü bilikləndirir, savadlandırır, təcrübə mütləqdir. Məsəl üçün, bugün Azərbaycanda, yenə dedim, biz müstəqil ölkəyik, bizim bugün özümüzün müstəqil siyasətimiz var, müstəqil daxili siyasətimiz var, yeni nəsil yetişdirmək siyasətimiz var. Məsəl üçün, mən Azərbaycan gənclər siyasətini yetirməsiyəm. Şahin müəllim özü Azərbaycanda kifayət qədər gənclər siyasətində uzun illərdir çalışmışdır. Bugün bir çox nazirlərimiz, aparıcı dövlət qurumlarının rəhbərləri, onlar hamısı müasir dövrün yetirmələrdir. Mən gənclər siyasətinə görə haqda danışıram. Çünki bizim artıq öz siyasətimiz öz yerli milli kadrları formalaşdırır. Azərbaycan övladlarını formalaşdırır və çox müsbət haldır ki, artıq o kadrların əməyi dəyərləndirilir və onlar qabağa çəkilirlər, müxtəlif vəzifələrə təyin olunurlar. Gənclərə tövsiyəm odur ki, pasivləşməsinlər, hər zaman ümidlə yaşasınlar, məqsəd qoysunlar qarşılarına, aktiv olsunlar. Bugün biz elə, mən televiziyada süjetlər də gedirdi, indi baxırdım, deməli, könüllük proqramları var. Bu könüllük proqramları nə qədər geniş imkanlar açır gənclərimizə, yeni gələn nəslimizə. Bu həm təcrübədir, həm tanışlıqdır, həm gələcəkdə hər hansı bir şəbəkə formatında onların iş qurulmasında köməklik göstərəcəkdir. Xarici dil bilinin inkişaf etdirilməsidir. Bu, pasivləşmək qətiyyən olmadır. Əgər hər hansı bir insan inkişaf etmək istəyirsə, Şahin müəllim çox doğru dedi, Azərbaycan indi imkanlar ölkəsidir. Biz yeni ölkəyik, geniş imkanlı ölkəyik. Burada hər cür inkişaf eləmək üçün imkan var. Yetər ki, insan bir arzusu olsun, bir məqsədi olsun və bu məqsədə getmək üçün onun biliyi olsun. Bunlar da hamısı onun özündən asılıdır. Bu yaxınlarda bir maraqlı bir intervyuya baxırdım. Deyir ki, insanın ən yaxşı tərbiyə eləmək üçün onun qarşısına bir güzgü qoyulmalıdır və altından yazılmalıdır ki, sənin bütün problemlərin və nailiyyətlərinin səbəbkarı bu insandır. İnsan ona baxanda özünü görür. İnsanlarımız dəyəməmalıdır, çalışmalıdır. Üzərində işləmək, potensialı imkana çevirmək məsələsi. Çox minnətdarıq, təşəkkür olsun ki, vaxtımız başa çatdı. Hörmətli tamaşaçılar, bir daha xatırladım ki, studiyamızın qonaqları Gənclər İdman Nazirinin müavini, Yüksəliş müsabiqəsinin işçi qrupunun rəhbəri
Fərhad Hacıyev və Milli Məclisin deputatı, Parlamentin Gənclər və İdman, Elm və Təhsil Komitələrinin üzvü Şahin Seyidzadə ilə müzakirə apardıq. Salamat qalın.